Adam rayon dövdürlük qəsəbə sakini İbayev Səxavət, Cənab Prezident, mənim müraciətim məşğulluqla əlaqədərdir. 2016-cı ildə məşğulluq xidmətinin rəhbəri Erkən Rüstəmov, Möhbət Xəlilov, Mavini məndən rüşvət almışdı. Bu haqda əlimdə sübutum var. O sübutu mən Əmək Nazirliyinə də yolladım. Sübutla bunları işdən azad elədilər və işləri keçdi prokurorluğa, cinayətçi qaldırdılar. İndi Ağdam rayonunda Ağdam prokurorluğu o işi bağlayıb. Mən girdim ayın 11-də, aprelin 11-də mən girdim baş prokuror Cənab Kamran Əliyevin qəbuluna. Baş prokuror göstəriş verdi ki, Ağdam prokurorluğuna bu işə düzgün baxılsın. Bizim prokuror da orada bir 10 dəfə baş üstə dedi yalanla. Mən Kamran Əliyev gedəndən sonra, mən 2-3 gün sonra getdim ora. Ağdamın pan prokuroru Vahid Məmmədov prokurorluqda məndən məzələnir. Sonra mən orada dedim ki, mən gedəcəm prezident aparatına. Vahid Məmmədov məni yönəldir məhkəmənin üstünə. Ki, o vaxtı məhkəmə bu qərarı çıxardır ki, təkzib edilmədi. Əlimdə sübutum ola, məhkəmə də qərar çıxardır ki, təkzib edilmədi. Mən də məhkəməyə müraciət edirəm. Məhkəmə deyir ki, mənlik deyil, Vahid Məmmədov bu qərarı ləğv edir. Yəni, əlimdə sübutum olurlar, dolayı qərar verirlər. Məni ortalıqda demək olar ki, futbol topu kimi oynadırlar, cənab prezident. Məni tıncıqdırıblar, elə günə qoyublar ki, mən gələn prezident aparatının qabağında özümü benzin tökəm oqlayam. Da mənim canım boğazıma yığılır. Mən başa düşə bilmirəm, cənab prezident. Bunlara göstəriş verir, görək bu Ağdamın pom prokuroru, məhkəməsi, prokuroru haradan gəlib, hansı yolla gəlib bura. Qıraqda vurulanlar hamısı gəlib Ağdamda bərbad, məmur işləyir, cəmaatin qanını içir. Ağdam iştiraflı batalyon da Ağdama gəliblər. Cəmaatı, cənab prezident, sizin üstünüzdə qalır, ey bu məmurlar. Sizdən xahiş edirəm. Məni qəbul edin. Gəlin mən bu məhkəmədən, prokurordan, pom prokurordan hamısından məsulut verəcəm sizə. Görün bu cəmaatın başına nə oynatırlar. Sizdən xahiş edirəm, məni qəbul edin.